Tarixi simasını qoruyub saxlayan Gəncə şanlı keçmişə sahibdir. Xüsusilə mədəni turizmi sevənlər bu qədim şəhərdə daraqmazlar. Çünki buradakı muzeylərin, uzaq keçmişdən xəbər verən tikillərin, incəsənət ocaqlarının, istirahət komplekslərinin sayı hesabı yoxdur. Məhz bu səbəbdən Gəncəyə səfərə çıxmazdan əvvəl mütləq özünüz üçün siyahı tutun. Burada gəzib görəcəyiniz çox yer var. Bütün bunları isə bir səfərə sığdırmaq çətindir. Ona görə də səyahət sevərlərə yardımcı olmaq üçün bu dəfə Gəncənin 5 ən məşhur məkanının siyahısını təqdim edirik. Birinci yerdə Şah Abbas meydanı gəlir. Burada şəhərin tarixi keçmişini yaşanan memarlıq inciləri qorunur. Gəncənin Şah Abbas məscidi 1606-cı ildə Səfəvi hökmdarı Şah Abbas tərəfindən tikdirilib. Son 400 illik tariximizə şahidlik edən dini abidənin bugünümüzə qədər qorunmasında Gəncə xanlarının, ziyalıların və sənətkarların əvəzsiz xidmətləri olub. Onların xeyriyyəçilik məqsədi ilə topladıqları vəsaitin hesabına məsciddə dəfələrlə bərpa işləri aparılıb. Gəncənin çökək hamamı da Şah Abbas Cümə məscidi ilə eyni dövrdə, yəni 1606-cı ildə inşa olunub. Hamamın memarlığında Arran məktəbindən istifadə edilib. Gəncəllərin iftixarı olan Cavad xanın türbəsi də Şah Abbas meydanında yerləşir. Ənənəvi şərq üslubunu qorumaqla inkişaf edən qədim Gəncə göz oxşayan binaları ilə bizi heyrətləndirməyə davam edir. Belə tikillərin böyük hissəsi Cavad xan küçəsində yerləşir. Memarlıq xüsusiyyətlərinə görə bu binalar yerli əhəmiyyətli abidələr siyahısına daxil edilib. Bu küçə həm də Gəncənin alış-veriş mərkəzi hesab edilir. Bura son illərdə şəhərin qonaqlarının ən çox görmək istədiyi yerə çevrilib. Dünyanın ən müasir şəhərlərindən birinə çevrilən Gəncə bir də 48 min butulkadan hazırlanan evi ilə məşhurdur. Onu şəhər sakini İbrahim Cəfərov 1966-67-ci illərdə qardaşı Yusif Cəfərovun şərəfinə tikib. Amerikadan gəlir, Ərəbistandan ərəblər gəlir, ondan sonrası Londondan gəlir, Türkiyə gəlir, Fransa gəlir, İsrail gəlir, ondan sonrasına İrlandiyadan, Hindistandan, Əfqanistan, Pakistan və çox-çox yerlərdən gəlir, Rusiyadan gəlibdir. Gəncəyə böyük şöhrət gətirən səbəblərdən biri də dahi Azərbaycan şairi Şeyx Nizamidir. Xeyrxahlıq dünyada hər bir şeydən əzəldir. Qızıldan da gözəldir, gümüşdən də gözəldir. Dediyi hər bir söz hikmətli kəlama çevrilən dahi Nizaminin məqbərəsini ziyarətə gəldik. Mübaliğəsiz demək olar ki, Nizami Gəncəvi məqbərəsi Gəncənin vizit kartıdır. Dahi Nizami yurduna layiq bir-birindən gözəl və əvəzsiz parklar da Gəncənin vizit kartı hesab edilir. Heydər Əliyev park kompleksi də görənləri heyran qoyur. Okay, I'm traveling from Tehran back to Germany by bike. Bura Tehrandan velosipedlə gəlmişəm. Əvvəl Bakını, sonra Gəncəni görmək istədim. Növbəti dayanacağım Gürcüstan olacaq. Azərbaycan mənim üçün həm rahat, həm də maraqlı oldu. 3 gündür Gəncədəyəm. Burdan ayrılmaq mümkün deyil. Gözəldir, təmiz havası var. Xüsusən də bu park xoşuma gəldi. İnsanların üzündəki gülüş, rahatlıq adama müsbət enerji verir. Bura dünyanın 5-ci ən böyük parkıdır. Ümumilli lider Heydər Əliyevin adını daşıyan istirahət kompleksi 450 hektar ərazini əhatə edir. 2 il ərzində salınan möhtəşəm park gəzinti, dincəlmək üçün əla məkandır. Gəncə sakinlərinin və şəhərin qonaqlarının ən çox üz tutduğu məkanlardan birindəyik, Heydər Əliyev parkında. Bu parkın girişində insanları 41 metr hündürlüyü olan Zəfər tağı qarşılayır. Parka daxil olar olmaz heyrətlənirsən. 350 hektarı əhatə edən yaşıllıq sahəsi, adamın gözünü, könlünü oxşayan səliqə səhma. Kompleksin ərazisində 3000 nəfərli amfiteatr da inşa edilib. Balacalar da unudulmayıb. Onların əyləncəsinin təşkili üçün müxtəlif atraksiyonlar fəaliyyət göstərir. Heydər Əliyev mərkəzi isə parkın möhtəşəmliyini tamamlayır.
Ümumilli lider Heydər Əliyevin 1980-ci ildə əkdiyi çinar ağacı da parkın ərazisindədir. Səyahətsevərlərin ən çox sevdiyi yerlərdən biri də parkın ərazisindəki süni göldür və hər gün onlarla insan bura gəlib balıqları yemləyir. Səyahət sevərləri bu qədim diyarla qismən də olsa tanış etməyə çalışdı. İndiyədək Gəncədə olmamışsınızsa düşünmədən səfərə çıxın. Kim bilir, burada gördüklərinizdən sonra bəlkə siz də ətrafınızdakı insanların ilham qaynağı olacaqsınız. Günel Feyzullayeva, Elbrus Musayev, Elçin Tağıyev, Xəbərlər.